8 fevral 2023-cü il tarixində saat 2 radələrində 2002-ci il təvəllüdlü Əli Əkbər Mərəyevin Sənaye və İnnovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsili Mərkəzinin yataqxanasında ölməsinə dair rayon prokurorluğuna məlumat daxil olub. İlkin araşdırma zamanı Əli Əkbər Mərəyevin adı çəkilən təhsil müəssisəsinin tələbəsi 2007-ci il təvəllüdlü otaq yoldaşı Elşad Muxtarov tərəfindən bıçaqla yetirilmiş xəsarətlərdən ölməsinə əsaslı şübhələr müəyyən edilib. Binəqədi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb, Rəşad Muxtarov iş üzrə şübhəli şəxs qismində tutulub, ibtidai istintaq davam etdirilir.